İki ildən sonra azadlığa qovuşan xanım, sənətçi Fədaya Laçın keçmiş duet ortağı Tacir Şahmalıoğlu ilə yenidən bir araya gəlib. Milli Az xəbər verir ki, cütlük toy məclislərinin birində yaxın keçmişdə ən çox danışılan mahnılardan Səni deyirlər duet oxumağa da fürsət tapıblar. Tacir Fədayanın həbsxana həyatından sonra yenidən bir araya gəlməyəcəklərini istəyənlərə cavab da verib. Kim nə deyir, kim nə yazır, kim nə pozur fikir verməyin. Əsas odur ki, biz Fədaya xanımla Azərbaycanda nömrə bir duet ortağı olmuşuq və dünənki məclisimizdə gözəl bir duetimiz alındı.